Dediyinizlə bağlı bir sənəd qoymaq istəyirəm. Bunu təşəkkür edirəm. Buyurun, Bu buyurun. Dostlar, bu Pəhləvi ilə bağlı burada diqqət eləyin. Mən bunu bir qədər burada görüm yekəldə bilsəm, oxuyum bunu sizlər üçün qısaltma tərcüməsini deyim. Əz Sərdar Sərleşkər Paslar Məhəmməd Pakpur, Fərmandehi Koll Sipahi Pasdaran İnqilab İslami və Fərmandehi Əmniyyət Saybiri Sipahi Pasdaran İnqilab İslami. Yəni indiki Sipahın komandiri Məhəmməd Pakpurdan Saybiri, həmin Kipr bu məkanda Əmmaryun ki haqqında mən danışıram, Əmmaryun olardı. Əmmaryun üzvlərinə ki, bunlar sosial şəbəkələrdə fəaldılar, onlara yazır. Yazır ki, salam aleykum, ba salamu bər Məhəmməd və ali Məhəmməd, Məhəmməd və ali Məhəmmədə salam olsun. Ehtiramən به استحضار میرساند که با توجه به اینکه پس از خاموش شدن موج آشوبها عناصر ضد انقلاب خارج نشین تلاش خواهند کرد با نظرسنجی های با نظرسنجی نظرسنجی سازی از biraz yaxşı oxunmur. Əzhan مردم را مدیریت نمایند. آن فرمانده محترم موظف است با فعال کردن ربات‌های تحت اختیار در این نظرسنجی ها نقش مؤثر را ایفا نموده و نظر مخاطبین را به سمت حمایت از رضا پهلوی به عنوان ضد انقلاب خوشخیم جلب نمایند. Mən xülasəsinin tərcüməsini sizə deyim ki, sonra əlavə edir ki, deyir, baxmayaraq ki, deyir, diqqətinizə çatdırıram ki, indi o Saybriyə yazır, bu Əmmaryunun rəhbərinə yazır ki, biz içəridə ixtişaşları yatırda bildik. Amma indi xaricdə yaşayan, indi onların dili ilə desək də, inqilab ziddiləri, zidd inqilablar və bunlar təlaş eləyəcəklər ki,